Bizlər geyimimizlə qürur duymalıyıq. Biz müsəlmanıqsa, daim geyim keçimimizə fikir verməli və dinimizin tələblərinə uyğun geyinməliyik. Paltarlarımız kimliyimizə uyğun, yerində və səliqəli olmalıdır. İslamda hər şeydə olduğu kimi, geyimlərdə də əməl etməli olduğumuz qaydalar var. Məsələn, övrət yerlərini örtməli, sadə olmalı, dar olmamalıdır və s. Amma yenə də bu, o anlama gəlmir ki, biz səliqəli, gözəl geyimdə olmamalıyıq. Çünki bəzi müsəlman kişi və qadınların İslamın qaydalarına uyğun geyindikləri paltarları, geyimləri bəyənmədiklərini, fərqli formada geyindiklərini görürük. Nəticədə də lazım olduqları qədər səliqəli görünmürlər. Ancaq Rasulullah sallallahu aleyhi və səlləm bizə təmiz, səliqəli və gözəl geyinməyi öyrətmişdir. Bir dəfə Rasulullahın yanına köhnə, yırtıq bir paltar geyinmiş sahabə gəlir. Rasulullah isə ondan nə işlə məşğul olduğunu soruşur. O isə böyük qoyun sürüsünə sahib olduğunu deyir. Yəni, imkanlı biri idi. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm də bu sahabəyə belə cavab verir. Şübhəsiz ki, Allah verdiyi neymətini qulunun üzərində görməkdən xoşlanar. Yəni ki, kimsə sizi görəndə bilməlidir ki, bəli, Allah bu şəxsə neymətlər verib. Və bilməlisiniz ki, bu, təkəbbürlü etmək deyil. Bu mövzu önəmli bir mövzudur. Əgər kimsə səliqəli, təmiz və gözəl geyinirsə, bu o demək deyil ki, həmin adam varlıdır. Ancaq həmin adamlar varlı olsalar belə, bu onların təkəbbürlü olduqlarını bildirmir. Sadəcə olaraq onlar bu tərzə geyinməyi sevirlər. Yəni, hər zəngin təkəbbürlü deyildir. Bizləri fərqləndirən əsas şeylər isə xasiyyətimiz, davranışlarımız və ucu Allaha yaxınlığımızın keyfiyyətidir. Beləliklə, bir insan çox yaxşı geyinirsə, bahalı bir maşın sürürsə, deməli bu insan Allahın ona bəxş etdiyi nemətlərə əhəmiyyət verir. Bununla yanaşı da o, yaxşı bir xarakterə, yaxşı davranışa sahibdirsə, namazlarını da qaçırmırsa və həqiqətən hər kəsə hörmətlə yanaşırsa, deməli bu adam Allahın gözəlliklərinə sahib olmuşdur. Ancaq varlı olmayan bir insan çox təkəbbürlüdürsə, digər insanlara xor baxırsa, doğru və həqiqətləri rədd edirsə, bu insanlar arasında hörmətin itməsinə bir səbəbdir. Bəzən insanlar gözəl geyinməyi yanlış anlayır və bilirsən necədir, sən axı özünü bu cür göstərməməlisən. Belə gözəl geyimlərlə insanlarda sənə qarşı xoş təəssürat oyatmaya bilərsən. Bəzən də təkəbbürə düşə bilərsən və s. deyirlər. Xeyr, bu düzgün yanaşma deyil. Bizlər geyimimizə fikir verməli, geyimimizlə qürur duymalıyıq və bilməliyik ki, Allah gözəldir və gözəl olanı sevir. Biraz özünüzə vaxt ayırın. Allah mənə gözəl görkəm bəxş edib düşüncəsində olun. Gözəl və səliqəli geyinin. İnsanlar sizə baxaraq təvazökar biri olduğunuzu görsünlər. Sizə təvazökarlıq və xoş xarakter görməlidirlər. Allah sizə bir xeyir verərsə, bu sizdə özünü göstərəcəkdir. Ancaq elə insanlar da var ki, başqalarını heyrətləndirmək üçün geyinirlər. Bu isə bizim inancımıza və dinimizə ziddir. Əgər siz özünüz üçün və Allahı düşünərək geyinsəniz, özünüzü daim yaxşı hiss edəcəksiniz. Beləcə geyiminizlə bağlı duyduğunuz yaxşı mənada qürur hissi özünüzə aiddir. Bir müsəlman olaraq geyiminizlə daim qürur duyun. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.